Prezident İlham Əliyevin Azərbaycan Respublikası Dövlət Neft Şirkətinin idarə edilməsinin təkmilləşdirilməsinə dair tədbirlər haqqında 23 yanvar 2021-ci il tarixli fərmanı əsasən yaradılmış Dövlət Neft Şirkətinin müşahidə şurasının iclası keçirilib. Müşahidə şurasının sədri iqtisad naziri Mikail Cabbarovun sədrliyi ilə video formatda keçirilən iclasda şuranın üzvləri Dövlət Neft şirkətinin rəhbər şəxsləri iştirak ediblər. Müşahidə şurasının sədri iqtisad naziri Mikail Cabbarov vurğulayıb ki, hazırda Dövlət Neft şirkəti yeni inkişaf dövrünə addım qoyur. Dövlət başçısının fərmanı ilə yaradılmış Müşahidə şurası qabaqcıl təcrübə və müasir idarəetmə tələbləri çərçivəsində Dövlət Neft şirkətinin fəaliyyətində səmərəliliyi artırmaq, onun idarə edilməsini müasir korporativ aktiv idarəetmə standartları nəzərə alınmaqla təkmilləşdirmək istiqamətində fəaliyyət göstərəcək. Müşahidə şurası Dövlət Neft şirkətinin idarə heyəti ilə əməkdaşlıq müstəvisində çalışacaq. İcrasda Prezident İlham Əliyevin fərmanından irəli gələn vəzifələrin icrasının təmin edilməsi məqsədi ilə həyata keçiriləcək tədbirlər, Dövlət Neft şirkətinin korporativ idarəetmə sisteminin prinsipləri, müşahidə şurasının fəaliyyətinin təşkili, şirkətin idarə olunmasında Azərbaycan İnvestisiya Holdinqin rolu və digər məsələlərlə bağlı müzakirələr aparılıb